Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışını izləyirsiniz. Bugün sizə hansı fərqli və maraqlı xəbərləri təqdim edəcəyimi bilmək istəyirsinizsə, ekranlara yaxın əyləşin və hər zamanki kimi qısa xəbər başlıqlarına nəzər salın. Şəhid hərbi qulluqçuların ailələri bir dəfəlik müavinəti sabahdan ala biləcəklər. Suriyalı ailənin kirayə qaldığı ev yandı. Bir nəfər öldü, digər ailə üzvləri yaralandı. Lənkərandan Bakıya gələn avtobusun aşması isə 6 nəfəri xəstəxanalıq etdi. Qətlə yetirilib hissələrə bölünən jurnalistin öldürülməsi Türkiyə və Səudiyyə Ərəbistanı arasında gərginlik yaratdı. Hər iki ölkənin səfirinə etiraz notası verildi. Bir dəqiqəlikdir deyib, avtomobilini tərk edən sürücülər paytaxtda bu mənzərəni yaradırlar. Zəbt olunub, taksi şoförü, bu da ki, ehtiyac hissələri. Qanunsuz parklanmalara qarşı yeni mübarizə üsulu. Sizin adınızdan saxta profillər açaraq yaxınlarınızdan müəyyən məbləğdə pul tələb edə bilərlər. Sosial şəbəkələrdə yeni fırıldaqçılar peyda olub. Diqqətiniz ARB xəbərdə olsun. Azərbaycanın maraqlarını həm də xaricdə qoruyan deputatlarımızın dil bilgisi hansı səviyyədədir? Əməkdaşlarımız millət vəkillərinin özlərindən soruşdu. ARB is very famous TV channel. Həbib döyüşdən sonrakı hadisələrin qurbanı ola bilər. Cəza və diskalifikasiya gündəmdədir. Azərbaycanın Milan Expo 2015 Ümumdünya sərgisindəki milli pavilyonu sökülərək Bakıya gətirilib və Dəniz kənarı Milli Parkın ərazisində yenidən qurulub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva pavilyonla tanış olublar. Milan Expo 2015 Ümumdünya sərgisindəki Azərbaycanın milli pavilyonu şimal və canob, şərq və qərb arasında körpü rolunu oynayan, qədim tarixi, zəngin mədəniyyəti ilə seçilən ölkəmizin bənzərsiz təbii və mədəni xəzinəsini əks etdirib. Pavilyonun dalğavari taxta divarları Azərbaycana xas olan küləyi həmişə burada dövr edən mədəni və yaradıcı axını simvolizə edib. Prezident İlham Əliyev ABŞ Etnik Anlaşma Fondunun rəhbəri Mark Schneier qəbul edib. Söhbət zamanı Azərbaycanda müxtəlif xalqların və etnik qrupların, o cümlədən Yahudi icması nümayəndələrinin dinç, yanaşı və əminamanlıq şəraitində yaşamaları üçün hər cür şəraitin yaradıldığı qeyd olunub, onların Azərbaycanın ictimai həyatında fəal iştirak etdiyi vurgulanıb. Ümumqoşun Birlik və Birləşmələri Havacümdan Müdafiə Bölmələrinin planlı təlim məşqləri keçilib, praktiki döyüş atışları ilə icra olunan məşqlərdə şəxsi heyət şərti düşmənin hava hədəflərini aşkarlayaraq onları daşınan raket zenit komplekslərindən məhv ediblər. Azərbaycan ordusunun bölmələri ilə paraşüt hazırlığı üzrə məşqlər də keçilib, məşqlərdə şəxsi heyət müxtəlif tapşırıqları yerinə yetirib, hərbi qulluqçuların döyüş vərdişləri təkmilləşdirilib. Əziz tamaşaçılar, sabahdan şəhid olmuş hərbi qulluqçuların vərəsələrinə 11 min manatın verilməsi prosesinə başlanacaq. Qaydaları Əmək və Əhalinin Sosial Müdafiəsi naziri açıqlayıb. Prosesin ilkin mərhələsi onlayn qaydada həyata keçiriləcək. Belə ki, şəhidin vərəsəsi olan şəxs Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytında bir dəfəlik ödəmə bölməsinə daxil olaraq şəhidin adı, soyadı və atasının adını xüsusi ayrılmış bölmədə qeyd edəcək. Bundan sonra ailə ərazi üzrə notariat kontoruna müraciət etməlidir. Bizə bütün məlumatlar artıq notarial kontordan gələcəkdir. Müvafiq qərar çıxardacaq, ödəniş edilsin və bu vətəndaşın vəsaitinin ödənilməsi üçün Maliyyə Nazirliyinə müraciət edəcəyik. Vətəndaşa da SMS vasitəsilə məlumat göndəriləcək ki, reyestrdəki yerini bilsin. Oradan vəsait alınaraq vətəndaşın bank hesabına birbaşa ödəniş həyata keçiriləcəkdir. Bunun üçün müvafiq sənədlərin yığılmasına ehtiyac var. Hərbi qulluqçunun ölümü haqqında şəhadətnamə, hərbi əməliyyatlarda itkin düşən şəxsin ölmüş elan olunmasına dair məhkəmə qərarı, bir dəfəlik ödəmənin verilməsinə dair Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ərizə forması və vərəsənin bank hesabı olmalıdır. Bundan sonra şəhid ailələri bir dəfəlik yardımı bir ay müddətini ala biləcəklər. Proses gələn ilə qədər davam edəcək. Əgər şəhidin bir neçə vərəsəsi olarsa, bu zaman notariat orqanları
11 min manatı həmin şəxslər arasında böləcək. Bir çox vətəndaşların vərəsələri xaricdə ola bilərlər. Bunu da nəzərə alaraq biz müxtəlif Xarici İşlər Nazirliyi ilə danışdıq və xarici ölkələrdəki səfirlik və konsulluqlarımızda sənədləri təqdim etmək imkanı da yaradılacaq. Hər hansı bir rüsum nəzərə tutulmamışdır. Yalnız yeganə notariat xidmətləri nə görə dövlət rüsumları var, yəni vərəsəliyin təsdiq edilməsi şəhadətnaməsinə görə rüsum ancaq rüsum olacaqdır. Bir dəfəlik yardım 1997-ci il avqustun 2-sinədək Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olmuş və itkin düşmüş şəxslərin vərəsələrinə təqdim edilir. Simnari Həmid qızı Həmid Əhmədli, Bakı. ATƏT Parlament Assambleyasının Bişkekdə keçirilən son iclasında Azərbaycan və Ermənistan parlament sədrlərinin görüşü barədə fikirlər səsləndirilib. Təklif Qafqazın 3-cü ölkəsi olan Gürcüstan təmsilçisi və eyni zamanda ATƏT sədri Georgi Tseletilidən gəlib. Ekspertlər Ermənistandakı vəziyyətlə bağlı görüşün tezliklə keçiriləcəyinə ümid bəsləmir. Bişkek görüşündə iştirak edən ATƏT-in vitse-prezidenti Azay Quliyev münaqişənin həlli üçün bütün mümkün vasitələrdən istifadə edilməli olduğunu düşünür. O bildirir ki, ATƏT münaqişənin həlli ilə məşğul olan yeganə qurumdur və Parlament Assambleyası bu prosesdən kənarda qalmamalıdır. Lakin millət vəkilinin fikrincə, Ermənistandakı siyasi proseslər bu görüşün keçirilməsini ləngidə bilər. Biz ki, Ermənistanda hələ stabillik yoxdur. Ermənistanda seçkilər gözlənilir və seçkilər gözləndiyi təqdirdə parlamentin sədrinin mütləq dəyişəcəyi hamıya gün kimi aydındır. Bizim tərəfdən də hələ ki, Azərbaycan parlamentinin sədrinin bundan bağlı mövqeyini mən bilmirəm. Burada xoş niyyətin olduğunu biz görərik. İstənilən kontakt, istənilən əlaqə əgər status quo-nu dəyişdirməsinə kömək edəcəksə və Azərbaycan torpaqlarının işğaldan azad olunmasına əlavə bir töhfə verəcəksə, şübhəsiz ki, biz bundan qaçmamalıyıq. ATƏT Parlament Assambleyası çərçivəsində Azərbaycan və Ermənistan parlament sədrlərinin görüşü ilk dəfədir ki, təşkil olunur. İndiyə kimi nümayəndə heyətlər arasında bir neçə dəfə görüşlər keçirilib. Politoloq Fikrət Sadıqov belə təklifləri müsbət dəyərləndirdiyini deyir. Danışıqlardan heç vaxt boyun qaçırmamışıq və uzun illər ərzində müxtəlif səviyyələrdə danışıqlar gedir. Əsas məsələ bu deyil. Əsas məsələ odur ki, burada görüntü xarakteri daşınmasın bu danışıqlar. Bizim qəti prinsipial mövqeyimiz heç vaxt dəyişilməyib. Biz o ilkin mərhələdən beynəlxalq hüquq normalara uyğun özümüzü aparırıq. Onun sözlərinə görə hazırda Ermənistanda parlamentdə təmsil olunan deputatların əksəriyyəti əvvəlki rejimin təmsilçiləridir. Ermənistandakı siyasi vəziyyətlə əlaqədar olaraq görüşün keçirilməsi hələ ki real görünmür. Nurlan Vilayətoğlu, Məlahət Nəcəfova, Namiq Abdullayev, Bakı. Səudi Ərəbistanlı jurnalist Cəmal Qaşıqçının öldürülməsi ilə bağlı qalmaqal böyüyür. Belə ki, Səudi Ərəbistanın Ankaradakı səfiri ikinci dəfə Türkiyə Xaricişlər Nazirliyinə çağırılıb. Diplomatdan konsulluqda axtarış aparılmasına icazə verilməsi tələb edilib. Türkiyə Səudi Ərəbistan Jurnalistlər Birliyinin sədri Turan Qışlaqçı da bildirib ki, jurnalist öldürülüb. Meydi isə 15 hissəyə ayrılaraq naməlum yerə atılıb və qətlin izitirilib. Cəmal Qaşıqçıdan əvvəl konsulluğa daxil olan 15 nəfər bir saat sonra binanı tərk edib və həmin şəxslər iki ölkədən təyyarə ilə Türkiyəyə gəliblər. Səudi Ərəbistan rəsmiləri isə bildirir ki, Cəmal Qaşıqçı ilə bağlı heç bir fakt gizlədilmir. Və əziz tamaşaçılar, günlərdir axtarılan və barəsində bir çox şahiyə yayılan Interpolun rəhbəri nəhayət ki tapılıb. Amma tapılmasaydı ondan yaxşı idi. Belə ki, Min Hun Wei Çində saxlanıb, rəsmi Pekin onun rüşvət almaqda ittiham olunduğunu açıqlayıb. Artıq Interpol rəhbəri vəzifəsindən istifa da verib, onun səlahiyyətləri müvəqqəti olaraq Cənubi Koreya vətəndaşı Kim Yong Yang'a həvalə olunub. Heçdəmə 64 yaşlı Min Hun Wei sentyabrın 29-unda Çində təyyarədən indiyi vaxt hüquq mühafizə orqanları əməkdaşlayıblar. Min Hun Wei Interpola prezident seçilməmişdən öncə isə Çinin İctimai Təhlükəsizlik Nazirinin müavini olur. Suriyalı ailənin kirayə qaldığı ev yandı. Bir nəfər öldü, digər ailə üzvləri yaralandı. Lənkərandan Bakıya gələn avtobusun aşması isə 6 nəfəri xəstəxanalıq etdi. Çəkisi 5 tondan artıq olan yük avtomobillərinin şəhərə giriş saatları dəyişdirilsə də qadağalara riayət edilmir. Hələ bu azmış kimi sürət həddinə də məhəl qoyulmur. ARB xəbər sükan sahiblərinin öz başnalığını araşdırdı.
bir dəqiqəlikdir deyib, avtomobilini tərk edən sürücülər paytaxtda bu mənzərəni yaradırlar. Zəbt olunub, taksi şoförü, bu da ki, ehtiyac hissələri. Qanunsuz parklanmalara qarşı yeni mübarizə üsulu. Azərbaycanın maraqlarını həm də xaricdə qoruyan deputatlarımızın dil bilgisi hansı səviyyədədir? Əməkdaşlarımız millət vəkillərinin özlərindən soruşdu. Airway is a very famous TV channel. Qəbələdə Suriyalı ailənin kirayə qaldığı evdə yanğın baş verib, alovun söndürülməsi üçün Əraziyyə Fövqəldə Hallar Nazirliyinin Qəbələ rayon yanğınla mühafizə xidmətinin yanğın söndürən maşınları və canlı qüvvəsi gəlir. Hadisə rayon mərkəzində yerləşir. Yanğın lokallaşdırılıb. Rayon mərkəzində yerləşən evdə yanğın zamanı bir nəfər ölüb, 6 nəfər isə yaralanıb. Ölən şəxs 23 yaşlı Arbu Adnan Alhamidi olub. Evdə olan digər ailə üzvləri 25 yaşlı Əhməd Adnan Əlhamidi, 17 yaşlı Nura Adnan Əlhamidi, 29 yaşlı Sara Adnan Əlhamidi, 1 yaşlı Adam Mudar Əldehni, 58 yaşlı Raba Muhammed Əl-Rovaşda, 60 yaşlı Adnan Əlhamidi müxtəlif dərəcəli bədən xəsarətləri və tüstüdən zəhərlənmə diaqnozu ilə rayon mərkəzi xəstəxanasına çatdırıblar. Yaralılara itkin tibbi yardım göstərib, onlardan üçünün vəziyyətinin ağır olduğu bildirilir. Lənkərandan Bakıya gələn mikroavtobus paytaxtın Qaradağ rayonunda aşıb, hadisə zamanı bir uşaq olmaqla ikisi qadın, 6 nəfər xəsarət alıb. Yaralılardan biri Respublika Kliniki xəstəxanasına, 5 nəfər isə bir saylı kliniki tibbi mərkəzə aparılıb, xəsarət alanlardan reanimasiya şöbəsinə yerləşdirənlər də var. İlkin məlumata görə hadisəyə səbəb yüksək sürətlə hərəkət edən mikroavtobusun şininin partlaması olub. Buraxılışımız davam edir. Şamaxının mədərəsə kəndində torpaq sürüşməsi səngimək bilmir. Kəndin sürüşməyə meyilli ərazilərində son günlər aktivlik qeyd alınıb. Sürüşmə nəticəsində qəzalı vəziyyətə düşən evlərin sayı artaraq 13-ə çatıb. Daha ətraflı növbət sujetdir. Son günlər yağan güclü leysan yağışları səbəbindən Şamaxının mədrəsə kəndində torpaq sürüşməsi aktivləşib. Bir həftə öncə başlayan sürüşmə gün keçdikcə daha da artıb. Evlərə ciddi ziyan dəyib. Hazırda bir neçə evin divar və tavanında yardımçı tikirlərdə xırda çatlar genişlənərək iri yarğanlar yaranıb. Əvvəl biraz xırda-xırda çatları var idi. İndi bu 2-3 gündür yağış olandan sonra lap görürəm, ucə gedir ev. Ucə burada yatmağa da, yaşamağa da olmur. Patoloq ucə düşür aşağı, divar gedir o tərəfə, bir bu otaq da öl, öbürsü otaq da gedir. Yəni, baxsaz, kuru qava gedib hamısı divarlar. Gündən günə görürəm ki, hiss edirəm, biraz aralanır. Bazı yerlərdə 10 sant var, 15 santı var, belə 10 santdan aşağı yeri yoxdur. Aşağıki evdə də belə vəziyyətdir, aralanıb divarlar. Qavaqlar sürüşməyə var idi, bu son yağışlarda da bu gecə gördük ki, gecə yatırdıq, gördük, səs gəlir, durduq, bayra çıxdıq, divar aralanıb. Və əvvəl 1-2 sant idi, indi 10-15 sant aralanıb, daşlar, suvaqlar da yerə tökülmüşdür. Evin divarı uçub, çatlayıb, dam var idi, tövbə var, onlar uçub, ayaqda torpaq çatlayıb, sürüşür tədəlikdir. Torpaq sürüşməsi nəticəsində sakinlərə məxsus meyvə ağacları, əkim və örüş sahələri də yararsız hala düşüb. Gecə yatmaq çox təhlükəlidir, həddindən artıq çox təhlükəlidir. Hətta piləkənlə çıxıb düşmək çox çətinləşibdir. Ona görə də gördüyünüz kimi qarşısına dəmir dayaq qoymuşuq ki, sürüşüb getməsin piləkən, düşüb çıxa bilək. Burada demək olar ki, evlərdə sürüşmələr çoxdur. Həm evlərdə, həm paytorpaqlarında sahələrdə sürüşmələr çoxdur. Getdikcə də yararsız hala düşür. İstifadə etmək mümkün olur. Kənd icra nümayəndəliyindən verilən məlumata görə, torpaq sürüşməsi səbəbindən bugünə qədər 10 ev qəzalı kimi qeydə alınıb. Son günlər yağan yağışlar səbəbindən bu say 13-ə çatıb. Eyni zamanda kənddə yenidən 7 hektar əkin sahəsi də sürüşərək yararsız hala düşüb. Qəzalı evlərlə bağlı müvafiq qurumlara məlumat verilib. Hatırladaq ki, torpaq sürüşməsi səbəbindən Şamaxıda 400-dən çox ev qəzalı vəziyyətdədir. Sürüşmələr əsasən rayonun Cabanlı, Dədə Günəş, Keçmədin, Mədrəsə, Muğanlı, Sağyan, Meysəri kəndlərində baş verir. Gülşən Aslanova, Cavanşir Seyfəddinoğlu, Şamaxı.
Maksimum kütləsi 5 tondan artıq olan yük avtomobillərin şəhərə giriş saatları dəyişdirilsə də qadağalara riayət edilmir. Digər hərəkət iştirakçılarına ciddi mənada təhlükə yaradan bu maşınların sürücüləri hələ azmış kimi kobud şəkildə yol hərəkəti qaydalarını pozaraq sürət həddinə əməl etmirlər. Hazırladığımız növbəti reportajda bu cür yük maşınlarının yollarda hansı oqqalardan çıxdığını siz də şahid olacaqsınız. Ağır tonajlı nəqliyyat vasitələri qadağalara məhəl qoymadan günün istənilən saatında şəhərə daxil olur və sərbəst şəkildə hərəkət edir. Həm də yüksək sürətlə. Üç maşını baxın, baxın, mani olur da bəs. Yolu saxlayıb, balaca maşınlar hərəkət edə bilmir. Böyük maşında qardaş girir, bu boyda probka yaradır burada. Vaxtı, buna vaxt qoyalar, filan vaxtı keçsin. Yəni bu vaxtından əvvəl bıraxılır şəhərdə. Maşınlarla tökə-tökə gedirlər. Bax, o tonajlı maşınlardır. Valla ki, əlbəttə böyük yer tutur da, hərəkət hissəsində, hərəkətdə. Müəyyən saatlarda onlar şəhərə girməlidirlər. Yəni, hərəkətin intensiv olan vaxtında yox. İstifadə etdiyiniz maşınları şəhərə girişini artıq qadağa qoyulacaq, 5 tondan artıq. Buna nə deyirsiniz? Qoysunlar, mən razıyam, amma hamıya aid olsun, ha? Hamıya. Ağır tonajlı yük avtomobillərinin sürücüləri diqqətli olsunlar. Çünki bundan sonra onlar istədikləri vaxt paytaxta daxil ola bilməyəcəklər. Dövlət yol polisi səhər saat 07:30-dan axşam 20-yədək çəkisi 5 tondan artıq olan nəqliyyat vasitələrinin şəhərə girişinə qadağa qoydu. Ekspert Əlşad Hüseynov deyir ki, qadağaların icrası ilə bağlı müəyyən boşluqlar var. Buna görə də bir çox məsələlərə bir dəfəlik aydınlıq gətirilməlidir. Müəyyən dərəcədə formal xarakter daşıyır, yəni tam belə total nəzarət yoxdur. Ona görə ki, burada kimə icazə verilir, necə verilir, bu aydın deyil. Hər halda buna da aydınlıq gətirilsə, çünki müəyyən işlər var ki, işlər getməlidir. Buna da tam aydınlıq gətirilsə, obyektiv olaraq hər kəsə eyni qayda tətbiq olunsa, mən düşünürəm ki, daha ədalətli olar və arzulanan nəticə əldə oluna bilər. Boşluqların olması ilə Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Rüfət Quliyev də razılaşır. Amma bu məhdudiyyətə əməl etməyən sürücü biz tərəfindən aşkarlanaraq, təbii ki, bunun barəsində müəyyən tədbirlər görüləcək. Paytaxt üzrə mövcud olan 200 yol patrul ekipajı 24 saat ərzində şəhərin girişini nəzarətdə saxlaya bilmədiyindən qanunu pozan avtomobillər müşahidə kameraları vasitəsilə müəyyən edilir və çərmələnir. Vüsal Qaraca, Gündüz Məmmədov, Manaf Əzizli, Bakı. Bu cür maşınların paytaxtda gündüz saatlan girib-girməməsi bir yana, yəni onların yollarda belə şütüməsi, yol hərəkət qaydalarına riayət etməməsi həqiqətən də çox təhlükəlidir. Hətta adam qorxur onların yanında avtomobili idarə etməkdən. Elə nəqliyyatdan söz düşmüşkən, Bakıda nəqliyyat sıxlığına səbəb olan əsas problemlərdən biri də təbii ki, parklanmadır. Necə gəldi, hara gəldi park edilən avtomobillər, necə gəldi yığılan və hara getdiyi bilinməyən pullar. Düzdür, bu məsələyə birbaşa aidiyyəti qurum olan Bakı Nəqliyyat Agentliyi tərəfindən bu çərçivədə müəyyən işlər aparılıb və aparılır da. Ancaq nə qədər iş görülsə də, maarifləndirmə aparılsa da xeyri yoxdur. Yenə də bəzi sürücülərimiz necə gəldi maşını saxlayaraq bir hərəkət zolağı azmış kimi 2-3 zolağı zəbt edərək böyük tıxaclara səbəb olurlar, pik saatlarda nəqliyyat hərəkətini iflic vəziyyətə salırlar. Bu maşınlar qaydalara uyğun olaraq avtomobillərin park edildiyi yerdə saxlanılıb. Amma çox təəssüflər olsun ki, məndən solda olan nəqliyyat vasitələri maşınların hərəkət istiqamətində saxlayıb. Bu da tıxaclara səbəb olur. Bu kimi faktlarla demək olar ki, paytaxtın əksər mərkəzi küçələrində qarşılaşmaq mümkündür. Xüsusən idarələrdə, yaşı obyektləri və ali təhsil ocaqlarının qarşısında parklanma qaydaları kobud formada pozulur. Taksi fəaliyyəti ilə məşğul olanlar isə əsasən avtobus dayanacaqlarını zəbt edirlər. İmkan versələr, rahat öz astronovkamızda dayanacağımıza durarım. Astronovkada girib çıxmaq olmur, konkret. Zəbt olunur, taksi şoförü, bu da ki, ehtiyac istələri. Bura astronovkada, yoxsa bu universaldır bura. Maşını burada niyə saxladınız?
Adam gözləyirəm ona gəl, adam gözləyirəm. Amma siz ikinci sırada saxlamışsınız, səbəb nədir, niyə saxlamışsınız ki burada? Təcili çıxacaqlar ona görə. Mən də adam gözləyirəm, neyini çıxacaq. O tərəfdə də yer yoxdur, ora kimi də getsən eyni şeydir. Yol hərəkəti haqqında qanuna görə tələbləri pozan və maşını avtobus dayanacağında saxlayan sürücülər 40 manat məbləğində cərimə oluna bilər. Ekspertlər cərimələrlə yanaşı, bal sisteminin də tətbiq olunmasını məqsədə uyğun hesab edirlər. Onların fikrincə, son zamanlar qəzaların və qayda pozuntularının sayının azalmasında cərimələrin miqdarının artırılması əsas rol oynayır. Məsələn, əvvəlki vaxtlardan fərqli olaraq, indi sürücülərin əksəriyyəti təhlükəsizlik kəmərindən istifadə edir. Bu da müvafiq qayda pozuntusu ilə bağlı cərimələrin iki qat artırılması ilə əlaqələndirilir. O cümlədən mobil telefondan istifadə etməklə bağlı. Əvvəl cərimə aşağı idi, hamı danışırdı, heç kim qanuna əməl eləmirdi. Amma cərimə oldu 50 manat, indi görürsünüz ki, sükan arxasında bluetoothdan və digər vasitələrdən istifadə edənlər çoxdur. Mobil telefonla istifadə azalıb. Eyni zamanda bax, parklanmanın da təxminən yanaşması o cür olmalıdır. Artıq qanunsuz yerdə avtomobil saxlayan sürücülərin nəqliyyat vasitələrini aşkarlamaq üçün paytaxtda kameralar quraşdırılıb. Bakı Nəqliyyat Agentliyi dayanma durma qaydalarını pozan avtomobilləri dərhal ərazidən götürməklə həmin sürücülərə qarşı cərimələr tətbiq edir. Yusal Qaraca, Samir Namiqoğlu, Rahim Mustafayev, Bakı. Həqiqətən də parklanma ilə bağlı ciddi problemlər müşahidə olunur. Məncə sürücülərin belə deyim, təfəkkürü dəyişməlidir bu istiqamətdə ki, mən gəlib bu ikinci zolaqda, üçüncü zolaqda saxlamaqla digər hərəkət iştirakçılarının mane olan və digərlərin haqqına girirəm. Mən öz rahatlığım üçün bunu edirəm, amma digərləri narahat olurlar, digərləri yolda qalır. İnanın ki, 15-20 metr qabağa sürsələr, bəlkə də onlar üçün orada yer var. Amma gəlib məhz öz rahatlığı üçün, hətta binanın qabağında, nə bilim, hansısa marketin, məktəbin qabağında gəlib saxlayırlar. Bu isə qəbul edilməz təbii ki. Havalar soyudu, qrip mövsümü başladı. Həkimlər xəbərdarlıq etdi. Kürdə balığın tükəndiyi iddia edilir. Bəs bazarlarda kür balığı adı ilə aldığımız... Kür balığı yox qəti. Ki, bu sezon demək olar ki, vaxşıya qoymamış kür balığı. Çatıqlarımız hamısı damo balıqlardır. Sizin adınızdan saxta profillər açaraq yaxınlarınızdan müəyyən məbləğdə pul tələb edə bilərlər. Sosial şəbəkələrdə yeni fırıldaqçılar peyda olub. Diqqətiniz ARB xəbərdə olsun. İranın neft ixracının azalması, Venezuelada böhran səbəbindən hasilatın düşməsi dünya bazarında neftin qiymətinin yenidən yüksəlməsinə səbəb olub. Proses Azərbaycan neftindən də yan keçməyib. Azəri markalı xam neftin bir barelinin qiyməti 86 dollara çatıb. Bu isə təbii ki, gələn ilin büdcə müzakirələrində özünü müsbət mənada göstərəcək. 2018-ci ildə büdcədə bir barelinin qiyməti 45 Amerika Birləşmiş Ştatları dollarından hesablanan neftin qiyməti ilin ortasında 55 dollara qədər artırıldı. Təsdiqlənmə mərhələsində olan 2019-cu ilin büdcəsində isə bu rəqəm 75-80 Amerika Birləşmiş Ştatları dolları ətrafında olacağı istisna deyil. Xüsusilə nəzərə alsaq ki, ekspertlər növbəti ildə neftin dünya bazar qiymətinin 80 dollardan aşağı olmayacağını proqnozlaşdırırlar. Deməli, dövlət büdcəsində neftin qiyməti son 3 ilin ən yüksək həddində nəzərə alına bilər. Çünki müxtəlif hesablamalara görə hazırki risklər qarşısında neftin bir bariyeli 100 ABŞ dollarına qədər bahalaşa bilər. Burada əsas risklər məhz İranla bağlı sanksiyalardır və sanksiyalar noyabr ayının 4-nə qədər qüvvəyə minməlidir və bu qısa müddətdə volatillik neft bazarında daha yüksək olacaqdır. Mütəxəssislər deyir ki, neftin qiymətinin artması neft fondunun gəlirlərinin həmçinin büdcənin artmasına gətirib çıxaracaq. Neft qiymətləri ötən ilə müqayisədə xeyli yüksəlişə doğru demək addım edib. Başqa bir faktor isə ondan ibarətdir ki, əgər ilin əvvəlinlə müqayisə etsək və ilin demək bu sentyabr ayı ilə müqayisədə qiymətlər kifayət qədər yüksəkdir. Əgər 60 dollar idisə, indi demək 80 dollaracan bir artım var. Ölkənin 2019-cu il üzrə dövlət büdcəsinin və icmal büdcənin layihələri artıq Nazirlər Kabinetində müzakirə olunaraq prezidentə təqdim edilib. Simnarə Həmid qızı, Həmid Əhmədli, Bakı.
Elə Milli Məclisin payız sessiyası başlayandan millət vəkilləri ilə bağlı iradlar bitmək bilmir. Əvvəlcə fəaliyyətləri, indi isə dil bilikləri müzakirə obyektinə çevrilib. Müzakirəyə səbəb olan məsələ isə 119 millət vəkilimizin neçəsinin ingilis dilini bilməsi ilə bağlıdır və ya bilirlərsə bu bilgi hansı səviyyədədir. Sözün açığı mənim üçün də bu məsələ maraqlıdır. Sizə də maraqlı gəlsə, onda yaxın əyləşin birlikdə məlumatlanaq. Elman əmi, ingilis dilini bilirsiniz. Mən çox sevinirəm ki, nə yaxşı o zamanları mən dillər institutuna getdim, 2 il dilləri öyrənməyə vaxt sərf elədim və bu mənə bu günləri çox mənim necə deyərlə köməyim olur. Və sonda bizə bir cümlə ingilis dilində, məsəl üçün Azərbaycan parlamentinin 100 illiyi qeyd olunur, deyə bilərsinizmi? We celebrate the 100th year of Azərbaycan parlament. Ünsiyyətlə bağlı heç bir problemim yoxdur və çıxışlarımı da hər zaman ingilis deyirəm xarici ölkələrdə. Bir cümlə ingilis dilində deyə bilərsinizmi? Məsəl üçün gəlin ayırbaya baxaq. Actually, IRBA is a very famous TV channel, and this channel is very new and a very popular channel, and I prefer to watch IRBA channel. Yəqin bu suallarla millət vəkillərinə yaxınlaşmağımızın səbəbi sizə də maraqlıdır. Mövzuya toxunmağımız əbəs deyil. Parlamentin payız sessiyasının ilk plenar iclasında deputat Qüdrət Həsənquliyev ingilis dilinin tədrisinin daha da genişləndirilməsi məsələsini qaldırdı. Əksər deputatların, məmurların akademik səviyyədə və ya dili heç bilməməsi ilə bağlı iradlar spiker Oqtay Əsədova da dilə gətirdi. Çox təəssüf olsun ki, o kurslara cəmisi 3-4 nəfər qaldı. Elə başladılar, sonra pulsuz kursa da qaldı kənarda, heç deputatlarımız o dilini öyrənməyə başlamadı. Yəni, belə məsələlər də var. Parlament üzvlərindən ödənişsiz kursda sona qədər yalnız 3 millət vəkili Zahid Oruc, Fazil Mustafa və Qüdrət Həsənquliyev qalıb. Üçümüz hətta 2 il davam elədi, sadəcə sonradan müəllim gəlmədi. Yoxsa biz fikrimiz vardı ki, davam eləyək və bu bizi həm də o vaxt çox üzdü ki, kəşkə axıra qədər bu kursu davam etdirərdi. Bu Şotland müəllim dərs deyirdi. Biz o 3 nəfər sona qalanlardan biri olmuşam mən. Və elə hesab edirəm ki, onlar sonra dayandırdılar proqramı. Həmin kursda nə qədər oldunuz və nə öyrəndiniz? Məsəl üçün, bizə bir cümlənin ingilisinə deyə bilərsinizmi? Parlament... Heç bir problem deyil. Müəyyən bir zaman davam etdi, amma hesab edirəm ki, mən bir cümlədə, onlarla cümlədə danışa bilərəm. Burada elə bir çətin problem yoxdur. Amma yekun olaraq hesab edirəm ki, həqiqətən də o kurs çox faydalı idi. Bu qədər. Mən eləcək ki, bu artıqdır. Mən ingilis dilində kifayət qədər normal səviyyədə danışa bilirəm. Milli Məclisin internet səhifəsindəki deputatlarla bağlı məlumatlara əsasən, spiker Oqtay Əsədov ana dilindən əlavə rus və ingilis, Milli Məclis sədrinin birinci müavini Ziyafət Əsgərov rus və fransız, Milli Məclis sədrinin müavini Bahar Muradova ingilis və rus dillərini bilir. Təmsil olunan 119 deputatın əksəriyyəti ən azı 2, Azərbaycan və rus dillərini bilir. 60-a yaxın parlament üzvü 2 xarici dildə, rus və ingilis, rus və fransız, rus və alman dillərində danışır. Qanunverici orqanda 3 xarici dil bilən deputatlar da var. Ayşə İsazadə, Namiq Abdullayev, Bakı. Həqiqətən də maraqlı idi. Buna görə əməkdaşlarımıza öz adımdan təşəkkür edirəm. Payız gələr gəlməz qripə yoluxanların da sayı artmağa başlayıb. Bu səbəbdən də qrip və kəskin respirator virus infeksiyalarına qarşı profilaktik tədbirlərin görülməsi, infeksiya üzərində epidemioloji monitoringin gücləndirilməsi nəzərdə tutulub. Bu müddəalar Səhiyyə naziri Oqtay Şirəliyevin imzaladığı əmirdə öz əksini tapıb. Ümumiyyətlə, soyuq dəyməyə tutulmuşsunuzmu mövsüm başlayandan? Bəli, tutulmuşam. Zoğal çay içirəm, vitamin qəbul edirəm. Mövsüm başlayandan tutulmuşsunuz qripə? Hə, tutulmuşam. Necə oldu? Bax, qızdırma ilə mi göstərdi? Qızdırma boğaz ağrısı ilə olur. Zəncəfil, bal, limon, ondan istifadə edirəm mən çox. Yüksək hərarət, boğaz və baş ağrısı. Qripə yoluxanlar əsasən bu əlamətlərlə həkimə müraciət edirlər. Son dönemdə yuxarı tənəffüs yollarının infeksiyaları iltihabı ilə bağlı müraciətlərin sayı artıbdır. Bu da virus xəstəliklərinin yayılması ilə bağlıdır. Yəni fəsil dəyişkənliyi ilə bağlı ola bilər. Birbaşa fəsil dəyişkənliyi olduğu təqdirdə immun sistemin dayanıqlığı azaldığı təqdirdə bu proseslərlə biz hər il üzləşə bilirik. İstinin soyuq, soyuğun isə tez bir zamanda istirə əvəz etdiyi bu havalarda meteo həssas insanlarla yanaşı immun sistemi zəif olanlar da asanlıqla qripin cənginə keçir. Əgər bir insanda gözündə qaşınma varsa, burunda axıntı varsa, öskürək varsa, temperatur anidən qalxırsa və temperatur 3 gün ərzində davam edirsə, artıq bu virus xəstəliyi adlandırmaq olar. Yaxşı olar ki, antibiotikdən istifadə etməsələr, əvəzində bol maye qəbul etmələri daha məsləhətdir.
Mütəxəssislərin fikrincə, soyuqdəymə zamanı hərarət 38-i keçmir və 3 gün davam edirsə, bu sadəcə qrip virusudur. Məhz təbii vasitələrlə virusu bədəndən xaric etmək mümkündür. Həkimlər mövsümü xəstəliklərdən yaxa qurtarmaq üçün bildiyimiz, amma əməl etmədiyimiz vasitələrdən istifadə məsləhət görürlər. Belə ki, ilk olaraq köməyimizə qoruyucu maskalar çatır. Məhz bu maskalar ətrafdakı viruslardan müdafiə edir. Növbəti isə bol vitamin deposu olan meyvələrdir ki, immun sistemini gücləndirir və bədəndə virusun yayılmasının qarşısını alır. Leyla Abbasova, Manav Əzizli, Bakı. Amma dedim ki, qrip virusu çox təhlükəlidir və sadəcə qripdir deyə boş vermək lazım deyil. Türkiyə çarə kömək etmirsə, bəzən ağırlaşa bilər bu fəsadlar və daha ağır pneumoniyalara gətirib çıxara bilər. Ona görə də ehtiyatlı olmaq lazımdır. Elə qripə qarşı ən gözəl yeməklərdən biri balıqdır. Çünki balıqda çoxlu vitamin var, amma balıq indi tapmaq, yəni normal balıq tapmaq müşkülə çəkilib. Normal balıq dedikdə isə təbii ki, təbii şəraitdə özü yetişən balıqlardan söhbət gedir. Hətta vəziyyət o həddə çatıb ki, çaylarda balıq demək olar ki, qalmayıb. Bunun nəticəsidir ki, bazarlarda çay balığı əvəzinə yetişdirilmiş balıqlar satılır. Təbii ki, çay balığı ilə bu balıqların dadı yerlə göy arasında fərq var. Elə bil ki, kənd çolpası əvəzinə broiler toyuq yersən. Gör problem nə qədər ciddidirsə, çay balığını ancaq xüsusi tapşırıq xahiş minnətlə tapmaq olur. Onu da tapsalar. Mövzunu sizlər üçün araşdırmışam. Üçlü balığı yox, qəti. Ki, bu sezon demək olar ki, vaxşıya görməmişim üçlü balığı. Satıqlarımız hamısı damo balıqlardır. Hamısı belə balıqdır. Gəlmir, üçlü balığı gəlmir. Bilinmir, oradan toqulur, nədir. Bilə bilmir, nəşin, sələ bilədir üçlü balığı. Hamısı böyülmə balıqlardır. Əvvəllər elə bu kür balığı ilə bütün əhali bu kürdən dolanıb, bu balıqlarla dolanıbdır. Amma indi onlara şəkillərdə görürük. Bir vaxtlar salyan deyiləndə ilk yata düşən balıq olurdu. Bugün isə bazarlarda kür balığı çıraqla axtarılır. Son devirlərdə Xəzər dənizinin intensiv şəkildə çirklənməsi nəticəsində balıqların nəsli kəsilmək üzrədir. Digər səbəblərdən də biri Kür çayında suyun səviyyəsi aşağı düşməsi, Kürün üstündə olan su elektrik stansiyalarının tikilməsi, suyun azalmasına səbəb yarandı və balıqların Kür çayına girib nəsil artırmaq üçün çətinlik törədir. Bunun da səbəbində balığın nəsli artmadığına görə tükənmək üzrədir. Mütəxəssislərin dediyinə görə Kür çayında gəmilərin işləməməsi, bu yüzdən deltada lil qatlarının çoxalması, kürləmə dövründə balıqların çaya girə bilməməsi də azalmaya təsirsiz ötüşməyib. Əgər yaxın gələcəkdə Kürdə balıqların artırılması istiqamətində yeni layihələr həyata keçirilməzsə, ekoloji vəziyyət daha təhlükəli həddə çata bilər. Eyyub Məmmədov, Vüqar Məlikov, Salyan. Sizin adınızdan saxta profillər açaraq yaxınlarınızdan müəyyən məbləğdə pul tələb edə bilərlər. Sosial şəbəkələrdə yeni fırıldaqçılar peyda olub. Diqqətiniz ARB xəbərdə olsun. Həbib döyüşdən sonrakı hadisələrin qurbanı ola bilər. Cəza və diskalifikasiya gündəmdədir. Deyirəm, bu fırıldaqçılar da əl atmadıqları üsul yoxdur və hər dəfə də onların bu çərçivədə dırnaqarası yenilikləri məni sözünəsin mənasında valeh edir. Bu dəfə fırıldaqçılar sosial şəbəkələrdən istifadə edənlərin artmasını görüb, təzə ideya gəlib başlandı. Təsəvvür edin ki, sosial şəbəkədə hər hansı dostun sənə yazır və ona təcili mobil nömrənin balansını artırmağa xahiş edir. Sən də bunun fırıldaqçı olduğunu heç düşünmədən edirsən, çünki ən azından fikirləşsən ki, sənə də nə zamansa ehtiyacın ola bilər. Amma ehtiyatlı olmaq lazımdır. Bu cür fırıldaqçılıq son günlər yaman populyar olub. Növbəti süjetdə belə hadisələrlə üzləşənlərdən və fırıldaqçıların toruna düşməmək üçün nə etməli lazım olduğundan bəhs edəcəyik. Düzgün bir şey deyib də, həqiqətən düzgün bir şey deyib. Mənim profilimdən bir şəkildə sıxılmayıb, öz profilini qoyub, mənim adımla kimlisələ danışır. Hansısa sosial şəbəkəmdən götürdüyü şəkil, profil şəkilimi öz mənim adımla açıb istifadə edib. Mən qohumlarımdan, tanışımdan, dostumdan pul kontrol istəyiblər. Sonradan araşdırmışam ki, görmüşəm ki, mən tanış adam olub və onunla özüm əlaqə saxlamışam. Polisə başqa bir qurumlara müraciət eləməmişim.
Son zamanlar sosial şəbəkələrdə yeni fırıldaqçılıq növü məşhurlaşıb, belə ki, sizin adınızdan saxta profillər açaraq yaxınlarınızdan müəyyən məbləğdə pul tələb edə bilərlər. Azərbaycanla yanaşı, xaricdən də belə mesajların gəldiyini görmək mümkündür. Ümumiyyətlə, araşdırmaq lazımdır. Çünki hər göndərilən mesaja cavab yazaraq, kontur göndərərək və yaxud da pul verərək reaksiya vermək olmaz təbii ki. Araşdırıb sonra göndərmək daha məsləhətlidir. Əgər dostudursa, onun şəxsi nömrəsinə yaza bilər, şəxsi WhatsApp-ından yaza bilər və s. kimi əlaqə saxlayaraq da kontur və yaxud da pul göndərə bilər. Mütəxəssislər belə hallarla qarşılaşır. Başlaşdığınız zaman hüquq mühafizə orqanlarına müraciət etməyi tövsiyə edirlər. İlk öncə saxta profil olub-olmamasını dəqiqləşdirmiş əminlik olmaq üçün həmin profilin IP kodlarını götürüb hüquq mühafizə orqanlarına verə bilərsiniz. Əgər IP kodlarını götürə bilmirsinizsə, elə birbaşa hüquq mühafizə orqanlarına məlumat verib, həmin saxta profili monitorda, yəni ekranda skrin eləyib, yəni şəklini çəkib göndərə bilərsiniz ki, birbaşa hansı kompüter əsasında, hansı evlərdən işlənilməsi birbaşa görmək mümkündür. Ekspertlər sosial şəbəkələrlə yanaşı mobil telefonlarda da belə vasitələrdən istifadə edildiyini deyir. Məsələn, səhvən sizin nömrənizə pul yüklədim, onu geri qaytarın. Kimi müraciətlərdə də diqqətli olmaq vacibdir. Teyran Orcaoğlu, Rizvan Hacıyev, Quba, Xaçmaz. Vallah bu fırıldaqçılar beyinlərini daha yaxşı işlərə yönəltsələr, inan ki, ən tanınmış bəlkə insan ola bilərlər. UFC tarixinə qızıl hərflərlə yazılan Həbib Nurməhəmmədov və Conor McGregor arasında qalmaqallı döyüş deyəsən hələ çox müzakirə olunacaq. Dağıstanlı idmançı döyüşdən sonra baş verən insidentə görə cərimələnə və diskvalifikasiya oluna bilər. ABŞ-ın Nevada ştatında baş tutan döyüş və sonrasında yaşananlardan sonra bir çox yerdə Həbibə dəstək bəyanatları səsləndirilib. UFC prezidenti Dana White isə bəyan edib ki, McGregora hücum edənlərdən heç biri turnirdə bir daha iştirak edə bilməyəcək. Qeyd edək ki, döyüşdən öncəki çıxışında Conor McGregor Həbib Nurməhəmmədovu dinini, həyat tərzini və ailəsini alçadan ifadələrdən istifadə etmiş və onu açıq şəkildə təhqir etməkdən çəkinməmişdi. Oktaqonda isə Həbib rəqibinin cavabını verərək onu tam məğlubiyyəti qəbul etməyə məcbur etmişdi. Və salam, hörmətli tamaşaçılar, ARB TV-nin efirində günün əsas xəbər buraxılışını izlədiniz. Mən isə sizinlə sabaha qədər sağollaşıram. Sabah eyni vaxtda xəbərin dəyişməz ünvanında yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.